belə bir qrupu bura dəvət edəcəyik az sonra. Onlar Lüksemburg və Belçikadan olan musiqiçilərin bir triosudur. Sözü gedən trioda çalışan musiqiçilər peşəkar musiqiçilərdir və onlar həm caz ənənələrini öz musiqisində təqdim edə bilirlər, həm klassik musiqi, həm rock musiqi. 2012-ci ildən bugünə kimi onlar fəaliyyətdədirlər və onların musiqisində siz fikir verəcəksiniz. Həm mülayimlik var, sakitlik də var və birdən-birə bir coşğulluq var, maraqlı melodik keçidlər var. Bir sözlə, bu musiqiyə qulaq asdıqca insan özünə məxsus bir dünyaya sanki səfər edəcək. Onlar öz musiqi dünyalarına sizi çağıracaqlar, dəvət edəcəklər. Və odur ki, mən istərdim sözü gedən musiqiçiləri bura dəvət edəm. Sizin alqışlarınızla Dog in Absolute qrupu səhnəyə təşrif buyurur. Uğurlar! Thank you.
Thank you.
Thank you.
Thank you.
Thank you.
Müzik